Salam hörmətli tamaşaçılar, xəbər çağı efirdədir. Studiyada sizinlə Natəvan Abbaslıdır. Dövlət Təhlükəsizliyi Xidməti Şəmkirin sabiq icra başçısı Alim Paşa Məmmədovun saxlanılması ilə bağlı təfərrüatlar açıqlayıb. Başlanmış cinayət işi üzrə araşdırmalar zamanı Məmmədov Alim Paşa Adiloğlunun Şəmkir rayon icra hakimiyyətinin başçısı kimi vəzifə səlahiyyətlərindən sui-istifadə edərək Şəmkir rayonu Çınarlı Bələdiyyəsi tərəfindən təsis edilmiş mülkiyyətində 2 milyon 844 min manat dəyərində əmlakı olan Çınarlı qəsəbə MMC-nin bütün paylarını oğlu Adilzadə Adil Alim Paşa oğlu və təbiçiliyində fəaliyyət göstərən digər şəxslərə məxsus Şəmkir Səbət Ticarət Mərkəzi MMC-yə cəmi 40 manata satılmasını, Şəmkir Şəhər Bələdiyyəsi tərəfindən təsis edilmiş mülkiyyətində 967 min manat dəyərində qida məhsulları istehsal zavodu olan Abad Şəmkir MMC-nin bütün paylarını oğlu Adil Adilzadəyə cəmi 180 manata satılmasını təmin edib, xüsusilə külli miqdarda dövlət əmlakını mənimsəməsinə əsaslı şübhələr müəyyən edilib. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı məlumatda bildirilib. Qeyd edilib ki, onun mənimsəmə və rüşvət alma yolu ilə pul vəsaitlərinin əldə edilməsinin həqiqi mənbəyini gizlətmək məqsədi ilə 832 min manat vəsaitin oğlu Adil Adilzadənin adına təsis etdiyi Azfarel MMC-nin Şəmkir rayonunda yerləşən balıq yetişdirmə və emalı müəssisəsinin tikintisinə və digər xərclərinə yönəltməklə cinayət yolu ilə əldə etdiyi külli miqdarda pul vəsaitlərini leqallaşdırmasına əsaslı şübhələr müəyyən edilib. Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu Asala terroruna göz yumanları 200-lü adlandırıb. O bildirib ki, bunun ən son nümunəsini ABŞ göstərib. 1982-ci ildə Türkiyənin Los Angeles-dakı baş konsulunu şəhid edən erməni terrorçu Han Ping Sasunyan ötən ay sərbəst buraxılıb, buna göz yumuldu. Amma biz əziz şəhidlərimizin xatirəsini daim yaşadacağıq. Daxili İşlər Nazirliyi sosial şəbəkə istifadəçisi Fuad Rəsulzadənin döyülməsi ilə bağlı yayılan görüntülərə münasibət bildirib. Nazirliyin mətbuat xidmətindən bildirilib ki, yayılan video görüntülərdən xəbərdardılar. İnsidentdə iştirak edən şəxslərin müəyyən olması istiqamətində tədbirlər davam etdirilir, deyə məlumatda bildirilib. Qeyd edək ki, sosial şəbəkə istifadəçisi Fuad Rəsulzadənin döyülməsini əks etdirən görüntülər yayılıb. Onun döyülməsinə səbəb kimi bir müddət əvvəl şəhid Xudayar Yusifzadə ilə bağlı sosial şəbəkədə etdiyi paylaşım göstərilir. Həmin paylaşım sosial şəbəkə istifadəçiləri tərəfindən ciddi etirazla qarşılandı. Xudayar haqqında danışan oğlanın döyülməsindən xəbərim var, onu özüm elətdirmişəm. Bunu açıqlamasında şəhid Xudayar Yusifzadənin anası Radə Yusifzadə deyib. O bildirib ki, bu barədə efirlərdə də çıxıb danışmağa hazırdır. Stat. Hara lazımdır, ora müraciət olunmuşdu. Mənə demişdilər ki, siz əyani surətdə gəlin ərizə yazın. Deyirəm ki, mən sosial şəbəkədən hara müraciət edə bilərəm. Özümüz yazmışıq ki, bunu dayandır. O, etməyəndən sonra məcbur idim ki, erməninin üstünə göndərdiyim oğlun biri şəhid olub. İkisi buradadırsa, onlara da deyəm ki, bunu susturun. İkimizdəki ermənini susturun. Mənim oğlumun hələ qanı qurumayıb. O mənimlə elə zarafat eləyə bilməz. Nəsimi ilə zarafat edib, İzzətlə zarafat edib. Onun mesajı var bizdə. Deyir ki, zarafat edirəm. Məni heç kim sustura bilməz. İndi də şəhidlə zarafat elədin ki, hamı gülsün. Deməli, bizim şəhidimizə hamı gülməlidir. İndi bu dəqiqə çıxıram Bakıya. Düz DTX-ya gəlirəm. Onu döyənlər bilirəm kimlərdir. Mən özüm demişəm ki, onun barmaqları qırılsın. O bir də sosial şəbəkədə heç nə yaza bilməsin. Mən Bakıya müraciət eləmişəm. Dedilər, gəlib ərizə yazmalısınız. Baxdım ki, mənasız yerdədir. Onu çağıracaqlar, deyəcəklər ki, belə etmisən, bir də eləmə. Hələ mən uşaqlarımdan narazıyam ki, onun o barmaqlarını qırmayıblar. Onun barmaqları kəsilməli idi ki, bir də hansısa şəhid haqqında bu cür söz yaza bilməsin. Statın sonu. İrəvanda daha bir vandalizm. Ermənistanda Hindistan Azadlıq Hərəkatının lideri və zorakılıq etməmə fəlsəfəsinin təbliğatçısı Mahatma Gandhinin anadan olmasının 150 illiyi münasibəti ilə ötən il quraşdırılmış abidəsi bir daha təhkir olunub. Məlumat sosial şəbəkələrin erməni seqmentində geniş müzakirə olunur. Bundan əvvəl erməni barbarlar abidəyə yumurta atıblar, abidədə Gandhinin adı yazılan lövhəni söküblər, dünən isə monumenti yandırıblar. Bütün bunlar Gandhinin Türkiyə Cumhuriyyətinin qurucusu Mustafa Kemal Atatürk ilə dost olmasına və qondarma erməni soyqırımını tanımasına qarşı çıxdığı üçündür. Xatırladaq ki, bu Ermənistanda ilk vandalizm aktı deyil. Bu yaxınlarda İrəvanın mərkəzində Holokost qurbanlarına həsr olunmuş abidə təhkir edilib. Səbəb isə İsrailin öz silahlarını Azərbaycana satması və bizə yaxın bir ölkə olmasıdır.
Bugün saat 12:50 radələrində Xırdalan şəhəri ərazisində 119 sayılı marşrut xətti üzrə hərəkət edən sərnişin avtobusunda insident olub. Avtobus arxa qapıdan daxil olan sərnişinə sürücü marşrut xəttinin kart sistemi ilə fəaliyyət göstərdiyini və ön qapıdan daxil olaraq ödəniş etməsini bildirib. Bunu qəbul etməyən sərnişin sürücüyə hücum edərək ona yumruqla zərbə endirərək bədən xəsarətləri yetirib. Azərbaycanda koronavirus infeksiyasına bugün 1392 yeni yoluxma faktı qeyd alınıb, 2274 nəfər müalicə olunaraq sağalıb, analiz nümunələri müsbət çıxan 29 nəfər isə vəfat edib. Belə, bugün isə çatdıracaqlarımız bunlar idi. Sabah bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın. We'll be right back.